çok ziyalı, sabahlı, devletin halkını seven, yası bir insan. Diyelim ki onun gələnmi qızıldır, itidir, biri şirindir. Ama yazarlar çok maraqlıdır ve bir neçə kitab artıq belə də işığı görür ve özü təqdim etdiyi o kitabda birçok şeyləri insanlar tərəfindən sevilir. Və kimdən danışıram mən və söhbət kimdən gedir? Kimin evindəyim? Ve biz bu üniversitesiyə kanal dəyişmeyi və gəldik bir gözəl bir ev, gözəl bir insan və hal-hazırda bir xəbəri var ki biz gəlmişik, amma Kamran bəy, ay evəsi, ha qardaş, gəl. Gözəl insan, gözəl dost, gözəl gəl yazsın. Ben söyledim, təqdimat etdim ki, yəni, gözəl titul var. Qələmi qızıldır, dedi kimi. Ama şirindir, səmimidir, xoşdur. Bir neçə kitab artıq şirin görülür. Kitab müəllifidir, bəli. Və sənin yazarların, şiirlərin özü kimi maraqlı və şirindir. Şirin O gözəl. kız kimdir? Ağacı kızın da nazlı. Allah sana. Nazlı gel. Gel görün. Gel Nazlı, gel görün Nazlı. Nazlanma gel. Bu sizin həyatınız. Bəli, mənim. Çok güzel hayatım var. Bak, böyle şairler təbiətdən, havadan qidalanır da. İnsan çaydan, sudan, maşallah Lənkərandadır. Dəniz burada. Gözəl Bir yandan Xamulanla əhatələnir. San Lənkəranın, san igid övladları. Bakıda da olurum, amma Lənkəran bir dünyadır. Efir məkanlarında tez-tez bu insanı görürük və çünki prezident təqaüdçü, Qızıl Qələm mükafatı. Həm yazıçılar İttifaqının gənc yaşlı üzvü olmuşam, artıq ildə 19 yaşında artıq illərim keçib yazıçılar olmuşam. Bu insanda kökəlmir, mən kimi söz verir. Nazlı gəl görə Nazlı, niyə? Ne olur, ne görə bu kimdir? Bu balaca oğlumdur, kanal Aynen, bağlı. maşallah, işin olmaz. Tamam, bir salamlarsan. Möhkəm, möhkəm, kənar. Budur,